Azərbaycanın 2021-ci il üçün dövlət büdcəsi layihəsi Milli Məclisdə ikinci oxunuşda qəbul edildi. İlk dəfədir ki, ərazi bütövlüyü bərpo olunmuş Azərbaycanın büdcəsi hazırlanıb və bu Azərbaycan tarixinin qələbə büdcəsi sayla bilər. Növbəti ilin dövlət büdcəsinin ən əsas xüsusiyyətlərindən biri 2020-ci ildə zəfər qazandığımız vətən müharibəsi nəticəsində işğaldan azad olan ərazilərdə bərpə və yenidən qurma işlərinin aparılması, sosial iqtisadi, enerji, kommunal Daqliyat infrastrukturunun yaradılması, öz doğma yurdlarına qayıdan vətəndaşlarımızın yaşayışı və iş hüzurlar fəaliyyəti üçün şəraitin təşkil edilməsi kimi şərəfli və məsuliyyətli vəzifələrin icrası üçün maliyyə təminatının yaradılmasıdır. İşğaldan azad olunmuş ərazilərə böyük qaydışın təmir edilməsi üçün, şəhər və kəndlərin bərpaçısı və yenidən qurulması, həmin ərazilərdə müasir infrastrukturun yaradılması məqsədi ilə 2021-ci ilin dövlət büdcəsində 2,2 milyard manat vəsait nəzərdə tutulub. Bəzi dövlətlər ən vacib sosial xərclərini ödəməkdə çətinlik çəkdikləri halda belə, ölkə başçısı İlham Əliyevin rəhbərliyi ilə ardıcıl iqtisadi islahatlar, sosial layihələr həyata keçirildi. Və bütün mövcud çətinliklərə baxmayaraq, 2020-ci ilin büdcəsi müstəqil tariximizin ən yüksək sosial və səhiyyə yönümlü büdcəsi oldu. Bir çox çətinliklərin və problemlərin fonunda biz bu ili qələbə ilə başa vururuq. Prezident Müzəffər Ali başkomandan İlham Əliyevin rəhbərliyi ilə rəşadatlı ordumuz torpaqlarımızı Erməni işğalçılarından azad edib və ərazi bütövlüyümüzü təmin olundu. Biz həmişə Qarabağın işğaldan azad edilməsinin müzakirəsini edirdik. Hazırda isə Qarabağda bərpa qurucu işlərindən danışırıq. Əsas vacib vəzifələrdən biri də şəhid və qazi ailələrinə yüksək dəstəyi təmin etmək Onları daimi diqqət və qayğı ilə əhatə etməkdən ibarətdir. Artıq bu istiqamətdə ciddi işlərə başlanılıb. Ardıcıllıq və məqsəd yönlü tədbirlər həyata keçirilir. Bu baxımdan, hörmətli cənab prezidentimiz İlham Əliyevin Azərbaycan Respublikasının ərazi bütövlüyü müdafiəsi ilə əlaqədar yaralıların və şəhid ailələrinin təminatını dəstəkləyici fondun yaradılması fərmanının imzalanması xüsusi önəm daşıyır. Hökumətin pandemiya post-muharibə dövründə görəcək işlər 2021-ci ilin dövlət büdcəsinin layihəsində də öz əksini tapmışdır. Eyni zamanda dövlət büdcəsindən işğaldan azad edilmiş ərazilərin bərpası olunması üçün müəyyən vəsaitin ayrılması xüsusi önəm daşıyır. Beləliklə 2021-ci ilin büdcəsi müstəqil tariximizin ilk şanlı qələbəsinin əks olunduğu tarixi səhad kimi qiymətləndirilməlidir. Dövlət büdcəsi layihəsinin 3-cü oxunuşda dekabrın 29-da müzakirəyə çıxarılacağı gözlənir.